Aldın da uzattın beni əfmakə özündə. İndik də müqəddəs yeni aləm kimi gəldin. İndik də müqəddəs yeni aləm kimi gəldin. Uzun müddətdir xərçəng xəstəliyindən əziyyət çəkən və Türkiyədə əməliyyat olunan xalq artisti Ağadaş Ağayevin səhhəti qaydasına düşüb və bugün o vətənə qayıdır. Bu sözləri öz Facebook səhifəsində yazan aparıcı Hacı Nuran gecənin gec saatlarına baxmayaraq Heydər Əliyev Beynəlxalq Hava Limanında xalq artistini gözləyənlər arasında idi. Çünki Ağadaş Ağayevi ən yaxşı başa düşən, anlayan şəxs bəlkə də o idi. Ən azından o da eyni yolu qət edib xərçəngə qalib gələnlərdəndir. Mən həmişə onu özüm ona bir nümunə kimi göstərmişdim özüm ki, mən Almaniyada müalicə olanda məlumat verməyəndə bütün analizlərim, müayinə cavablarım pis idi. Amma sosial şəbəkələrdə məlumat verəndə ki, mən gedirəm əməliyyata, yəni bir hansı müayinəyə, bütün nəticələr ayrılıq çıxırdı və gəlin bir sınayaq və nəticədə oradan da məlumat, yəni sosial şəbəkələrə çıxan kimi nəticələr yaxşı oldu, əməliyyatı yaxşı keçdi və belə deyək ki, 3-4 ay müalicə olduğundan sonra, yəni 4 böyük bir əməliyyatdan sonra şükür Allah yaxşıdır və həkimlər axır ki, icazə verdilər ki, bir müddət Bakıda qalsın, belə deyək ki, abu havasını dəyişsin və öz dostlarını görsün, yaxınlarını görsün və yenə də qayıdacaq Türkiyədə, çünki müalicəsi davamlı olmalıdır. Şükür Allah, son nəticələr yaxşı göstərib ki, yəni axır ki, bu xərçəng yenilib, belə deyək ki, yəni, müalicəsi yaxşı gedir və həkimlər dedilər ki, inşallah bir neçə aydan sonra tam sağlam vəziyyətdə inşallah olacaq, amma yenə də nəzarət lazımdır, yenə də müalicə lazımdır. Bir neçə dəqiqədən sonra Ağadaş Ağayev onun yolunu səbirsizliklə gözləyənlərin gözünü yolda qoymayaraq hava limanının çıxışında göründü. Alqışlarla qarşılanan xalq artisti jurnalistlərin qarşısına keçərək 3 aylıq müalicənin nəticəsindən bu müddət ərzində ona göstərilən diqqət və qayğıdan söz açdı. Genəldə 4 dəfə əməliyyat oldum və ən sonda nəticələr tərtəmiz gəldi. Doğrudan da Allahın istəyi onun mərhəmətinə söykənmək, o mərhəmətin kölgəsində olmaq insan üçün böyük bir xoşbəxtlikdir. Mən o da xəstəliyi diaqnozumu bilən kimi mən birbaşa özümü Allaha təslim elədim. Və o təslimatla yaşadım. Heç vaxtı bir dəfə uf demədim. Və gülə-gülə, hacı bilir, həmişə bu xəstəliyi yaşadım. Gülə-gülə böyük emosiyayla dostlarıma, ətrafıma heç bir sıxıntı yaratmağa çalışmadım. Ondan sonra da Allah da onun mükafatını verdi. Və burada əməyə keçən insanlar var. Mən birinci növbədə istəyirəm ki, mən bu qədər Azərbaycan xalqını sevmişəm, çox sevmişəm. Amma indi düşünürəm ki, çox az sevmişəm, daha çox sevməliymişəm. Mən baş əyirəm xalqımın qarşısında. O sevgi dolu o arzular, o istəklər, o yazılar, o necə deyərlər, dualar ki, mənim ünvanıma səslənmişdi, onların hamısını mən bir-bir oxumuşam. Və özümün zikirlərimdə bütün mənə dua edən insanların tək özlərinə yox, dünyasını dəyişənlərinə də, sevdiklərinə də dualarımı hər gün azı 2 dəfə, 3 dəfə fikrimdə söyləyirdim. Beləliklə hər gün deyirdim, dəfələrlə onlara dua edirdim ki, Allah belə xalqın nümayəndəsiyəm, belə bir xalqın oğluyam, mən doğrudan da fəxr eləməliyəm ki, belə bir xalqın oğluyam. Belə bir xalqa daha çox xidmət eləməliymişəm mən. Bundan sonraki həyatımda onu mən özüm üçün bir şüar eləyəcəm. Və təbii ki, mən çox xoşbəxtəm ki, mənim Ali Başkomandanım, cənab prezidentimiz İlham Əliyev cənabları, onun o gözəl qəlbi, onun o böyük ürəyi, bu qədər vətənin problemi ola-ola. Sonra mərhəmət dolu bir insan, dünyaya nümunəvi, mərhəmətinə nümunəvi olan Mehriban xanım. Bu insanların mənim xəstəliyimlə birbaşa maraqlanması, mənim xəstəliyimə münasibət bildirməsi və Heydər Əliyev fondu bu periodda bütün maddə və mənəvi nə varsa hər şeyi mənim ünvanıma göndərmələri, bu ünvanımda bunları mən görməm, bunları hiss eləməm, yaşamam. Mənim həyatımda mən hələ bu qədər böyük bir mükafat görməmişdim. Allahın mənə verdiyi mükafatla bir tərəzidə görürəm bunu. Qeyd edək ki, xalq artisti Ağadaş Ağayı bu ilin aprelində müalicə üçün Türkiyəyə getmişdi. Yeni aləm kimi gəldin.